أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. هل أتى على الإنسان حين من الدهر لم يكن شيئا مذكورا؟ إنا خلقنا الإنسان من نطفة أمشاج نبتليه فجعلناه سميعا بصيرا. إنا هديناه السبيل إما شاكرا وإما كفورا. إنا أعتدنا للكافرين سلاسل وأغلالا وسعيرا. إن الأبرار يشربون من كأس كان مزاجها كافورا. عينا يشرب بها عباد الله يفجرونها تفجيرا. يوفون بالنذر ويخافون يوما كان شره مستطيرا. ويطعمون الطعام على حبه مسكينا ويتيما وأسيرا. إنما نطعمكم لوجه الله لا نريد منكم جزاء ولا شكورا. إنا نخاف من ربنا يوما عبوسا قمطريرا. ف
فوقاهم الله شر ذلك اليوم ولقاهم نضرة وسرورا وجزاهم بما صبروا جنة وحريرا متكئين فيها على الأرائك لا يرون فيها شمسا ولا زمهريرا ودانية عليهم ظلالها وذللت قطوفها تذليلا ويطاف عليهم بآنية من فضة وأكواب كانت قواريرا قوارير من فضة قدروها تقديرا ويسقون فيها كأسا كان مزاجها زنجبيلا عينا فيها تسمى سلسبيلا ويطوف عليهم ولدان مخلدون إذا رأيتهم حسبتهم لؤلؤا منثورا وإذا رأيت ثم رأيت نعيما وملكا كبيرا صدق الله العلي العظيم Bismillahir Rahmanir Rahim. Salam əziz və dəyərli Quran saatının izləyiciləri. Hər birinizi Quran saatında xoş gördük. Bəli, bugünkü Quran saatında iki dəyərli qarimiz və o cümlədən iki Quran yarışmacısı iştirak edir və hər ikisi demək olar öndə gedən qarilərimizdəndir. Mən istərdim onları sizə təqdim edeyim. Yusif Hüseynov Əzizimiz, Quran sədası 2024-ün iştirakçısı. Yusuf, xoş gəlmişsən əzizim. Xoş gördük, Hacı. Dəyərli izləyicilərimizi, sizləri və əziz qarımız Turalı salamlayıram. Allahdan müvəffəqiyyət arzu edirəm bütün bu işlərimizdə bizim. Allah razı olsun. Və ikinci qarımız Tural Hüseynli ki, Yusuf əzizimiz onun adını çəkdi. Turalcan, sən də xoş gəlmişsən. Xoş gördük, Hacı. Çox sağ olun, təşəkkür edirəm. Belişə dəvət etdiyiniz üçün. Allah razı olsun sizdən. Hər kəs xoş gəlmişsiniz verilişə. Verilişimizə əziz ustadımın nəsihəti ilə başlamaq istəyirəm və istərdim ki, onun
bu sözü davamlı olaraq Quran qarilərinə ötürülsün və itməsin, aradan getməsin. Allah onda ruhun şad eləsin. Çox Quran həvəskarı idi və Qurana qeyri-adi bir həvəsi var idi, məhəbbəti var idi. Və günlərin birində dərsdə belə bir söz dedi, dedi ki, uşaqlar, Quranı ürəyinizin üstündə gəzdirin. Və özün misal olaraq dedi ki, mən həmişə ürəyimin üstündə Quran gəzdirirəm. Və əlin köynəyinə vurdu, dedi ki, bunu görürsünüz, bunun cibi yox idi burada, qaldırdı belə. Və içərdən balaca bir Quran həmin köynəyin cib tikərək o köynəyin üzərində, ürəyinin üstündə Quran-ı Kərimi, müsəfi qoymuşdu və əlavə elədi. Dedi ki, Quranı tək bu ürəyinizin başında gəzdirməklə kifayətlənməyin. Onu öz əməllərinizə və onu öz həyatınıza gətirin və sizin həyatınız Qur'anlı bir həyat olsun. Və əziz ustad Bəqərə surəsi 44-də oxudu. Ətəmurunən nəsə bilbirri. Siz insanları yaxşılığa dəvət edirsiniz. O tənsəvunə ənfusəkum. Amma siz özünüzü yaddan çıxarmısınız. Və əntum tətlunəl kitab. Siz kitab oxuyursunuz. Əfələ təqilun. Heç düşünmüsünüz bu haqda. Bəli, ustadımız buyurdu. Ola bilər Qur'anı ürəyinizin başında gəzdirə bilərsiniz. Amma onu həyatınızda tətbiq etməsəz, baxın, bu ayə sizə şamil olacaq. Qorxun o gündən ki, Quranı oxuyub ona əməl etməyəsiz. Və o söz bugünə qədər mənim yadımdadır ki, Quranı oxuyun və əməl edin. Allah bizi Quranı oxuyub və ona əməl edənlərdən qərar versin. Bəli, istərdim əziz qarilərimizlə şirin bir söhbət edim. O da onların xatirələri Quran sədası yarışmasından. Hər ikinizə sual verirəm və bir səmimi söhbət edək. Birinci Yusifə sual verirəm. Yusif, Quran yarışmasından nə əldə etdin, nə əldə etmisən? Quran müsabiqəsi, Quran yarışması iştirakçılara, cümlədən bizə, mənə çox şey qazandırdı. Orada müsabiqənin çətinlikləri, yaşadığımız həyəcanlar bu bir kənara. Ancaq insan müsabiqədə iştirak etməklə səhvlərini və düzlərini ayırt etmiş olur. Bu birinci məsələdir. Hansı ki, yarışmaya qoşulmayana qədər insan ola bilər hansısa bir ya avaz bölümündə, ya təcvid bölümündə özündə nöqsan görməyə bilər. Lakin müsabiqəyə qoşulduqdan sonra artıq ustadların fikirləri, rəyləri əsasında öz səhvlərini görmüş olursan, bu işin bir tərəfidir. Ən mühüm tərəfi isə həmin səhvləri gördükdən sonra o səhvlər üzərində işləyib, o səhvləri düzəltmək üçün səy göstərməkdir. Və elə bilirəm ki, hər birimiz, bütün iştirakçılar bir həftə ərzində həyəcanla bu səhvlərimizi çalışırıq, düzəldək və təkrarən həmin səhvləri etməyə. Düzdür, o səhvlər yenidən olur. O da həyəcandan olur da. Bəli, ya həyəcanla, ya çox məşq etməməklə, hər hansı bir səbəbdən o həyəcan baş verir, o səhvlər baş verir. Özünü qınayırsanmı o səhv baş verəndə? Bəli, təbii ki. Yəni, sizin bir sözünüz var, 5 dəqiqəlik müddətdir. Orada bütün gücünüzlə oxumaq lazımdır. Onu etməyəndə, onu ortalığa qoya bilməyəndə təbii ki, insan məyus olur. Ancaq ümumilikdə götürdüyü də müsabiqə insana, yenə deyirəm, səhvlərini başa düşməyi, səhvlərini, düzlərini ayırt etməyi öyrədir insana. Yol göstərir. Bəli, yol göstərir. Yəni, müsabiqədə iştirak etməyən qari yəni, səhvləri uğur əldə edə bilmir. Uğur əldə etməyin yolu məhz burdan keçir. Mütləq o müsif rəy bildirməlidir. Ustadlar rəy bildirməlidir. Onun üstündə çalışmaq lazımdır ki, nailiyyət əldə edəsən. Bəli, bu sual indi istəyirəm sənə ünvanlayam, Tural. Müsabiqədən, yarışdan nə əldə etmisən? Hacıcan, həqiqətən çox şey əldə etmişəm. Mən müsabiqəyə qatılmamışdan əvvəl muğam qəti bilmirdim. Heç muğamlarını tanımırdım qətiyən. Sadəcə Quranı oxuyurdum. Yəni, çox şərəf də həqiqətən mənim üçün Quran müsabiqəsinə qatılmaq. Azərbaycanın ən böyük Quran yarışmasına qatılmaq. Çox sevindirici haldır. Maşallah. Həm də yarışda çıxa-çıxa, oxuya-oxuya həyəcanlarımızı azalırıq, az da olsa. Və bu yarış ərəfələrində
5-6 gün vaxtımız olur. Nə qədər olmasa da rəqabət olur. Bunun üçün biz çalışırıq. Və bu səbəbdən muğamları da şükür Allah öyrənirəm. Yəni, həqiqətən də çox fərq var. Müsabiqədən əvvəl və indiki halda. Çox, yəni, kömək olur bizə həqiqətən hər bir şeydə. Mən baxıram, yarışda ən bir-birizə siz rəqib oldunuz yarışda. Bəli, adı. Amma baxıram ki, çox mehribansız da. Adətən yarışda yarışçılar bir-biri ilə rəqabət aparırlar. Bu nəyin göstəricisidir, Yusuf, ki, bu qədər mehribansız bir-birizlə? Peki, bu onun göstəricisidir ki, yarışmalar, müsabiqələr müxtəlif ola bilər, müxtəlifdir. Müxtəlif sahələrin müsabiqələri təşkil olunur, amma biz hansı müsabiqədəyik bir ona baxsaq ki, Quran yarışıdır, Allahın kəlamlarına tilavət edirik. Burada artıq rəqabət, şirin rəqabət olur. Burada artıq rəqabət, rəqabətin içində bir mənəvi də yüksəliş əldə etmiş oluruq. Allahın dostları ilə dost oluruq. Halbuki Quran oxuyan qardaşlarla tanış oluruq. Onlarla birlikdə həm söhbət oluruq. Yəni, bu rəqabətin arxasında qardaşlıq dayanır əslində. Sən nə düşünürsən? Elə də azıcan, Yusuf qardaşım fikrinə tam razıyam. Əsas, yəni, Yusufin dediyi kimi müxtəlif yarışlar olur. Məsələn, idman yarışı falan. Bu, amma Quran yarışıdır həqiqətən də. Bu, Qurandır ki, bizi bu vəziyyətdə saxlayır həqiqətən də. Mehriban qardaş kimi saxlayır. Bu yarışda ən çox sizi təsirləndirən və yaxud da ən çox, belə deyək, oxunuş baxımından, qiraət baxımından, ən çox nədə siz nailiyyət əldə etdiniz ki, məsələn, mənim bu səhvim var idi, mən onu düzəltdim. Bəyək siz işarə elədiniz ki, məsələn, muğamlardan az məlumatınız var idi, amma mən burada... Muğamlar heç, ümumiyyətlə, anlayışım yox idi muğamlardan. Heç adlarını da bilmirdim. Bu, tez bir zamanda necə oldu siz öyrəndiniz bəs? Bəli, acım, heç inana bilmirdim ki, belə olar həqiqətən də. Necə deyim, insan tənbəllik eləyə bilmir bu yarış ərəfəsində ki, bəs... Uduza bilərəm. Hər yarışda bəs bəli çıxıb oxuyacam, orada bəs belə çətin vəziyyətə qalmayayım falan, balım az olmasın. İnsan çalışır həqiqətən də bu. Gördük ki, belə olur. Yusuf, sən bəs sən? Mən də acı. Yəni, zəifliyin nə deydi, onu sən bərpa elədin bu yarışda? Bildiyimiz kimi, muğamlar özü üç hissədən ibarətdir də. Qərarı, cavabı. Məndə o idi ki, muğamların hər hansı birini ustadlardan tutaq ki, bir hissəsini dinləmişdim. Misal üçün, bəyat. Bəyat deyəndə həmin o hissə ağlıma gəlirdi. Yəni, qərar hissəsi. Məsələn, qərarın eşidəndə artıq muğamı tanımaqda çətinlik çəkirdim ki, bu görəsən hansı muğamdır. Artıq verilən ev tapşırıqı əsasında ki, hansı ki, bütün hissələri təhvil verməliyi, artıq üç hissənin üçünü də artıq rahat bilirsən. Rahat, bəli, öyrənmiş oldum. Maşallah. Həyəcanınızı necə? Bəs. Həyəcanlar azaldı mı? Yarış sizin həyəcanınızı heç olmaya azaldı mı? Yarış, belə deyim, kənarda oxumaq üçün azaldı. Amma müsabiqə ki, getdiyicə yüksələn istiqamətə doğru gedir. Bizim də həyəcanımız bir o qədər artır. Yarışda təbii ki, olmalıdır. Bəli. Tural, sən də? Bəli, acıcan. Yusuf qardaşım düz vurguladı. Bir kənar bir yerdə oxumaq üçün həqiqətən də. Yəni, onu hiss eləyirsiniz də artıq. Həyəcan çox azaldı. Mən, məsələn, burada indi hal-hazırda Yusuf əzimiz oxudu Quran saatında. Fərq varmı o bir Quran saatları ilə indiki Quran saatları? Bəli, artıq sərbəstlik olur bir növcə. Sərbəstlik. Bu müsabiqə, böyük bir müsabiqədir və onun fərqindəyik. Harada Quran oxuyuruq, hansı müsabiqədə Quran oxuyuruq, onun biz fərqindəyik. Orada təhvil vermək artıq kənarda daha rahat oxumağa bir zəmin yaradır. Maşallah. Allah sizi əziz eləsin, gözəl dostlar tapdınız özünüzə, ilahi dostlar tapdınız, qari dostlar tapdınız və ümid edirəm ki, bu yarış sizin üçün bir həvəs yeri olacaq və həmişə bunu xatırlayacaqsınız. Artıq qarilərimiz bizə yazırlar ki, darıxmışım yarışsın həqiqətən. Yəni, belədir, şirin anlardır, ömrümüzün ən şirin anlarıdır, əlbəttə elə bizim də. İstərdim, Yusuf, Tural da oxusun, baxaq. Bəli. Turalcan hansı surədən oxuyacaqsınız, izləyicilərimiz bilsin? İnşallah, Hacıcan, Mübarək Muhammed surəsindən oxuyacaq. Allahümə səhəl, Muhammed, Ali Muhammed. أعوذ بالله من الشيطان الرجيم
بسم الله الرحمن الرحيم يا أيها الذين آمنوا أطيعوا الله وأطيعوا الرسول ولا تبطلوا أعمالكم إن الذين كفروا وصدوا عن سبيل الله ثم ماتوا وهم كفار فلن يغفر الله لهم فلا تهنوا وتدعوا إلى السلم وأنتم الأعلون وأنتم الأعلون والله معكم ولن يتركم أعمالكم بسم الله الرحمن الرحيم يا أيها الذين آمنوا إن الذين كفروا وصدوا عن سبيل الله ثم ماتوا وهم كفار فلن يغفر الله لهم فلا تهنوا وتدعوا إلى السلم وأنتم الأعلون والله معكم فلا تهنوا وتدعوا إلى السلم وأنتم الأعلون والله معكم
لَكُمْ وَلَنْ يَتِرَكُمْ أَعْمَالَكُمْ. إنما الحياة الدنيا لعب ولهو وإن تؤمنوا وتتقوا يؤتكم أجوركم ولا يسألكم أموالكم. إن يسألكموها فيحفكم تبخلوا ويخرج أضغانكم. ها سبيل الله فمنكم من يبخل ومن يبخل فإنما يبخل عن نفسه والله الغني وأنتم الفقراء. وإن تتولوا يستبدل قوما غيركم ثم لا يكونوا أمثالكم. صدق الله العلي العظيم. Sadəqəllahul aliyyul azim. Bəli, dəyərli qarimiz gözəl bir qiraət etdi. Allah nəfəsinə bərəkət versin. Hər ikinizə minnətdaram, əzizim. Allah sizi müvəffəq eləsin. Allah razı olsun. Allah sizi Qurandan ayrı salmasın. Siz bir gəncsiz ki, Quranla sizin həyatınız artıq nuraniləşib. Allah bu nuru əlinizdən almasın inşallah. Bəli, dəyərli izləyicilərimiz, çatdıq verilişin sonuna. Gələn verilişlərdə görüşmək ümidi ilə. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkətuh.